Vay. Belə də ki, özüm mən otan istəyir, amma otanın canıyam. Otamacı veşə bedalar. Ana bir ana bayandır. Biz deyəndə ki, mən otanın bu paltarı giyinirəm. Ata gələndə bu nələr məni çox istəyir, mənə gördüm, o bu nələr zətirli. Mən atanı da seviyorum. Ata məni belə belə bilir, mən otakı ölürəm deyəm. Güzel böyle, balık temiz ana. Biz de elik böyle. Hala güzel. Bence otam idmançıydı ama otam idmançı da bizi yolları. İlda, ben şaçım böyle varmaşır kimi buruk buruk kaşaydı ya. Ama onu kasım, ama onu bazak. Ama onu bozak. Ama onu bozak. Ama onu bozak. Otamın 40 kapillik maruz nasıl. Üstünde de qara bafleli şokoladı. Onun atası sam eşit.